Vətən üçün yaşayan, vətənin azadlığı uğrunda canını fəda edən 32 yaşlı Amid Heydərli. O döyüşlərdə tank komandiri olub. Lələtəpə döyüşlərində isə xüsusi şücaətinə görə ali baş komandan cənab İlham Əliyev tərəfindən ona kapitan rütbəsi verilib. Vətən müharibəsi başlayan kimi Amid yenidən vətən uğrunda gedən döyüşlərdə iştirak edib. Noyan 22-ci 13-ə işləmiş məzən gəldi ki, "Papa, Amidsansan?" dedi bal. "Nə işdə Amid? Nadıbəm." dedi. "Biz müharibəyə gedirik." dedim, "Oğul, özün bir gözlə, özündən müqayət ol." Keçdi narahat olmaz. Siz məndən ötəri narahat olmayın. Biz hər birimiz vətən oğluyuq. Biz bu torpaqlarımızı yarağı əğmənlərdən azad eləyəcəyik. Bir də ondan sonra danışmadı. 28-i mən çox narahat oldum. 29-u mən yoldaşlarından birinə zəng elədim, danışdım. O mənə dedi ki, "Əmmi, mən səndən nəyi gizlədin? Amidi içirdı, xamı şəhid oldu. Mən özümdə olmamışam." Həmin şey bizim yolda idim mən o vaxtı. Yığılmışam, yırayım gedib orda, şey olub. Məni evə gətirdilər. Bir neçə gün özümdə olmadım. Sonradan zəng gələdilər ki, bəs Amid sağdır. Bütün Ləriş cemaəti mənə göz aydınlığı verdi. Bütün Ləriş cemaəti evə gəldi. Bundan böyük xoşbaxtıq yox idi. Amma bu da çox çəkmədi. Sonradan bildik ki, bəli, onu tank ilə vurublar Amid Fizolitika mətində hücuma keçmişdi öz e, tank yoldaşları. Onu iki tankın vurmuşdular. O yoldaşların e, qurtarmaqdan öftəri öz tankı ilə qabağa gedib, e, tək qabağa getmir, öz tankı ilə qabağa getmişdi. Həmin Toskanı demişdi ki, mən susduracağam. 40 mərmisi var idi. Hamısını atmışdı. 40 mərmini vurub geri qayıdanda onu vurmuşdular. 3 mərmi vurmuşdular tanığı yanmışdı. Bu gün Azərbaycan azaddır, Qarabağımız azaddır. Hörmətli prezidentimizin dediyi kimi A Qarabağ Azərbaycandır. Amil çox belə hörmətli uşağ idi. Evə zəng eləyəndə ancaq bizə o bizə evdə oturur-oturur bizi ev tapşırardı ki, öz-özünə mühayət olun. Deyirdi, aybala biz elə evdə işdə, sən özünlə mühayət ol, maman narahat olma, hər şey yaxşıdır. Hər şey yaxşıdır. Bir də nə məsəl üçün evlə Vətənperver bir dinə uşağının ad günündə o sərbəst otura bilməzdi bir yerə masaya. Elə Amid. Elə Yusif soruşur doğul Amid poliqondayam. Amid yuxarıdayım. Heç yox, mama, mənim vaizikəm budur. Nə bilə bilm Amid. Amidin haqqında nə qədər danışsın qutarmır. Çox səliqəli idi, çox. Öz hərbi formasına çox önəm verirdi. Biz heç bir uşaq onun papağının hərbi formasına dəyə bilməzdi. xoşu gəlmirdi. Çox səliqəli saxlayırdı. Almit. Çox qəhrəman Pis onun yoxluğuna 56 gün keçsə də heç inanmırıq. Gözləyirik ki, gələcək. Amma bir o qədər də fəxrliyik, qururuyuq. Aməd ikədə, Aməd qəhrəmanı idi, həmişə deyirdi. Şüadan sizə. Zəng vuracam, vətən dardadır deyirdi. Vətənin bizə ehtiyacı var deyirdi. Axırıncı dəfə ay 27-si zəng vurmuşdu. Biz ağladıq, o güldü ki, niyə ağlayırsan, ağlama. Başqa heç bir söz deməndi, axırıncı danışığı oldu dağlarda güllər açdı, ətrafa ətir saçdı. Şamımıza saz oldu, xarı bülbür gürəşdi. Qardaşdan ötə dost olmuşuq, hər dərdimizi sərəmizi bölmüşük. Umud e, fəxr eliyəsi bir komandir idi. E, i̇ndi bu dəqiqədə işlədiyi ərazilərdə onun adını çəkəndə biz gedəndə bizi hörmətlə izdihamla ona görə qarşılayırlar. Biz onunla fəxr eləyirik. Deyirdi ki, mən Lala Təpəyə çıxdığım kimi ilk tanq istmə olmuşdum. Şuşa da ilk tanq məndən çıxardı. İlk tanq istmə olacaq orada. Qismat olmadı. Eee sağ olsun yoldaşlar. Yenə yəni də qanın yerdə qoymadılar. Torpaqlarımız azad oldu. Eee biz sevinirik. Prezidentimizlə, Ali Baş Komandanımızla fəxr edirik. Əmidin bütün arzusu və məqsədi yalnız vətən üçün olub. O vətənnini bütöv görmək istəyib. O vətənnini düşmən taptağından xilas olmasını istəyib və ən alizirvə, şəhidlik zirvəsinə ucalıb. Əmid Heydərli və onun döyüş yoldaşları sayəsində vətən qələbə qazandı. Ruhun şad olsun, cənab mayor.